Xocalı aeroportunda Azərbaycanın 3 rəngli dövlət bayrağı qaldırıldı. Vətən müharibəsindən sonra Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyasının sülh məramlı kontingentinin ölkəmizin ərazisindən çıxarılması prosesi iyunun 12-sində başa çatdı. Beləliklə, Laçın havalimanının istifadəyə verilməsi ilə Qarabağda havalimanlarının sayı 4-ə çatacaq. Ümumilikdə Azərbaycanda 8 beynəlxalq havalimanı var, onlardan ikisi Qarabağdadır. Havalimanlarının iqtisadi və siyasi əhəmiyyəti ilə bağlı müzakirəmiz olacaq studiyamızda və studiyamızın qonağı millət vəkili Azər Badamovdur. Azər müəllim, salam, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xocalı havalimanında uzun müddətdən sonra Azərbaycan bayrağı dalğalandı. Ümumiyyətlə, havalimanlarının özəlliyinə və ümumiyyətlə bu limanların işğaldan azad olunan ələxsus ərazilərdə tikilməsinə və bura dünya liderlərinin məhz o havalimanına eniş etməsi mövzusuna istərdim toxunaq. Amma bundan əvvəl gəlin, çünki bizim üçün Xocalı kifayət qədər həm sentimentaldır, həm həssasdır, həm də orada baş verən hadisələr, mən çox yaxşı xatırlayıram, işğaldan azad olunan ərazilərimizə səfər edən zaman ələxsus Xocalıdan söhbət gedir. Xocalı havalimanının düz yanında ermənilər narkotik plantasiyası ərsəyə gətirmişdilər. Və həmin plantasiya aşkar olunduğu 100 hektardan çox idi. Yəni, bizim münasibətimiz necə olub Qarabağa, Xocalıya və ermənilərin münasibəti necə olub? İstərdim, bu mövzudan başlayaq, daha sonra havalimanların əhəmiyyətindən danışarıq. Ümumiyyətlə, ermənilər ərazilərimizi işğal etdiyi 30 il ərzində torpaqlarımızı boz ərazilərə çevirmişdilər. Onlar öz cinayətkar məqsədlərini orada işlədirdilər, istifadə edərək böyük pullar qazanırdılar və ona görə də təcrid olunmuş şəkildə öz çirkin niyyətlərinin qurbanına bu ərazilərimiz bizi çevirmişdilər. Amma təxminən 4 il bundan əvvəl Müzəffər Ali Başqamandanın rəhbərliyi altında Rəşadətli ordumuz 44 gün ərzində bütün ərazilərimizi işğaldan azad etdi və demək olar ki, Azərbaycanın bütün ərazilərində nəzarəti biz keçirməyə başladıq. Yadınıza gəlirsə, 9 noyabr 2020-ci ildə cənab prezident belə bir çıxışla xalqa müraciət etmişdi ki, demişdi ki, nəyi, necə və nə zaman etmək lazımdırsa, bunu mən hamdan yaxşı bilirəm. Çünki o vaxtı bəzi qüvvələr bizim qələbəmizə kölgə salmaq üçün deyirdilər ki, niyə biz Xankəndiyə getmədik, niyə Kəlbəcəri azad etmədik, Ağdam, Laçan, niyə gücümüz var idi, niyə saxladıq, niyə Xocalı qaldı orada. Amma zaman onu göstərdi ki, cənab prezidentin dediyi o fikir özünü təsdiq etdi. Kəlbəcər, Laçın, Ağdam bir güllə atılmadan işğaldan azad edildi. O cümlədən keçən ildə keçirdiyimiz 19-20 sentyabrda 23 saata yaxın bir müddət davam edən lokal xarakterli antiterror tədbirindən sonra keçmiş Dağlıq Qarabağda yaşayan ermənilər özləri öz xahişi ilə könüllü şəkildə ərazilərimizi tərk etdi. Və hətta xahiş elədilər ki, onlar üçün təhlükəsiz bir dəhliz yaradaq və onlar oradan keçinər. Biz hətta onlara təklif etdik ki, qalın və bizim qanunlarımızla yaşayın. Onlar buna da razı olmadılar və özləri getdilər. Yəni, xəyal kimi bir şeylər reallaşdı bu il müddət ərzində. O cümlədən 10 noyabr 2020-ci ildə imzalanmış üç tərəfli bəyanatda əsasən Rusiya sülh məramlıları Azərbaycana yerləşdiriləndə o qara qüvvələr deyirdilər ki, ruslar hara yerləşirsə, oradan heç vaxt, heç zaman çıxmırlar və orada əbədi qalırlar. Cənab prezidentin diplomatiyası ərazilərimizdə tam şəkildə suverenliyin bərpa edilməsinə yol açdı. O cümlədən keçmiş Dağlıq Qarabağ ərazisi də Azərbaycan əzəli ərazisi olduğuna görə oralarda suverenliyimiz təmin olundu. Bizim üçün ən vacib yerlərdən biri olan Xocalımız azad olundu. Xocalıda, Xankəndində bayrağımız dalğalandı və ölkə başçılarımızın ali səviyyədə keçirdiyi danışıqlar sayəsində Rus sülh məramlılarının da ərazilərimizdə müəyyən olunmuş vaxtdan 18 ay qabaq çıxmasına gətirib çıxartdı və dünən ayın 12-sində
Rus zülməramlar axırıncı texnikalar ərazilərimizdən çıxarıldı və bizim üç rəngli dövlət bayrağımız Xocalı hava limanında da dalğalandırıldı. Xocalı hava limanı bizim üçün əsas əhəmiyyət kəsb edən, siyasi əhəmiyyət kəsb edən bir yer idi. Çünki 92-ci ildə Xocalıya qarşı soyqırım törədəndə ermənilər Xocalı limanı da dağıtmışdılar və işğal etmişdilər. Amma 2009-cu ildə Ermənistanın o vaxtki prezidenti Ser Sarkisyanın tapşırığı ilə Xocalı limanı yenidən qurulmuşdu və demişdi ki, 2012-ci ildə ora ilk təyyarə reysi edəcəklər və orada birinci sərnişin də Ser Sarkisyanın özü olacağını bildirmişdi. Amma Azərbaycan təkidi ilə bu hava limanına beynəlxalq status verilmədi və biz açıq şəkildə bəyan etdik ki, ora hər hansı bir təyyarə istiqamətlənərsə, hava məkanımıza daxil olan kimi onu məhv edəcək. Və o cümlədən Sarkisyan da cürət eləyib, öz canını hər şeydən üstün tutaraq bu hava limanına uçuş etmədi. Və nəhayət, dünən artıq bu hava limanı bizim nəzarətimizə keçdi. Böyük bir narahatlığımıza son qoyuldu. Artıq Xocalı hava limanı da yenidən qurulacaq. Digər limanlar kimi qeyd etdiyiniz kimi Azərbaycan beynəlxalq hava limanlarının siyahısı genişlənir. Ölkəmizdə 8 beynəlxalq hava limanı var idi. Onlardan ikisi Füzulidə, Füzuli və Zəngilanda açılışı olmuşdur. Füzuli hava limanı dünya səviyyəsində ən qısa müddətdə tikilib istifadə verilən hava limanı idi. Təxminən 8 ay ərzində bu liman istifadə verilmişdi. Yəni 2021-ci ilin mart ayında təməli qoyulan liman 2021-ci ilin oktyabrın 26-sında Azərbaycan Respublikasının prezidenti və Türkiyə Respublikasının prezidentinin birgə iştirakı ilə açılışı olmuşdu və ilk beynəlxalq hava uçuşu da o vaxt baş tutmuşdu. O cümlədən Zəngilanda da böyük bir hava limanı, Laçında da bu hava limanı tikilir və tikilən hava limanlarının hamısı beynəlxalq uçuşlar qəbul etməyə qadir olan havalimanlardır. Standartları çox yüksəkdir. 3000 metrə yaxın uzunluğu olan bir uçuş, eniş, enmə zonağı var və 60 metrə enindədir bu eniş uzunluğu. 200 nəfər sərnişini saatda buraxmaq gücünə olan bir limanlardır. O cümlədən Xocalı limanında biz yenidən qurub bərpa edəcəyik. Laçınla Xocalını da biz bərpa edəndən sonra bizim beynəlxalq havalimanlarımızın sayı 10-a çatacaqdır. Təbii ki, bu ölkənin gücüdür. Hansı ölkədə çoxlu beynəlxalq limanlar varsa, o limanlar olan ölkələr daha iqtisadi gücə malik ölkələrdir. Hər bir beynəlxalq hava limanı dünyaya açılmış qapıdır. Sözünüzə qüvvət, həqiqətən də artıq diplomatlar, ölkəmizə səfər edən turistlər və s. məhz Füzuli hava limanına iniş edirlər, işğaldan azad olunan ərazilərə səfər edən zaman onlar məhz ilk olaraq həmin hava limanına gəlir və daha sonra orada həyata keçirilən həm abadlıq quruculuq işləri ilə, həm də Ermənistanın törətdiyi o vəhşiliklə də tanış olurlar və elə Prezident İlham Əliyev də ehtiyac olduğu halda məhz həmin hava limanlardan xaricə səfər ləri də həyata keçirir. İstərdim məhz bu 8 beynəlxalq hava liman mövzusuna toxunaq. Heydər Əliyev beynəlxalq aeroportu hava limanları operatorlarının yeganə qlobal təşkilatı olan Avropa Beynəlxalq Hava Limanları Şurasının sıralarına qoşulub. Bundan başqa Gəncə hava limanı da var. Ümumiyyətlə bu sıraya qoşula bilərmi? Çünki ikinci ən böyük və beynəlxalq uçuşlar həyata keçirilən liman Gəncə hava limanıdır. Bu da qoşula bilərmi bizim digər hava limanlarımız da bu sıralarda ola bilərmi yaxın gələcəkdə? Təbii ki, mümkün olacaqdır. Standartlara uyğunlaşdırılandan sonra həmin limanlar da beynəlxalq uçuşlar üçün açıq elan olunacaqdır. Bugün Füzuli hava limanına beynəlxalq reyslər olunur. Xaricdən birbaşa uçuşlar həyata keçirilir. Amma gələcəkdə isə Zəngilana da, Laçına da, Xocalıya da belə uçuşlar baş tutacaqdır. Biz işğaldan azad olunmuş ərazilərin iqtisadi potensialına diqqət yetirsək görərik ki, bu ərazilər böyük potensiala malik ərazilərdir. Bu əraziləri biz yenidən qururuq, bərpa edirik, yaşayış məntəqələri yenidən qurulur, yeni sənaye parkları tikilir, aqroparklar tikilir və bu müəssisələr üçün, yenidən qurma bərpa işləri üçün vacib avadanlıqlar havalimanlar vasitəsilə ölkəmizə gətirmək mümkündür və o cümlədən
açılacaq istehsal müəssisələrində istehsal olunacaq elə mallar, çeşidli mallar olacaqdır ki, onlar birbaşa hava limanlardan ixrac olunacaqdır. Yəni bu baxımdan da həm idxal-ixrac əməliyyatdan həyata keçirilməsində hava limanlarının rolu böyük olacaqdır gələcəkdə. O cümlədən biz işğaldan azad olunmuş ərazilərə keçmiş məcburi köçkünləri qaytarırıq. Bu ilin sonuna qədər 20 min nəfər qayıdacaq, amma 2026-cı ilin sonuna qədər 140 min nəfərin biz ora məskun yenidən qaytarılacağı planlaşdırmışıq. 90-cı illərin əvvəlində torpaqlarımız işğal olunanda o ərazilərdən 750 min bizim sakinimiz, vətəndaşımız məcburi köçkün vəziyyətinə düşmüşdü. O ərazilərdən çıxmağına məcbur olmuşdu. İndi bu o insanların sayı da 750 min qalmıb. O insanlar 2 dəfə, 3 dəfə artıbdı. Və bu baxımdan yanaşılanda gələcəkdə işğaldan azad olunmuş ərazilərə daha böyük həcmdə insanların qayıdacağı gözlənilir. Orada məskunlaşmasının başa çatması təbii ki, insanlar üçün, gediş-gəliş üçün müəyyən infrastrukturun da olmasını vacib edəcəkdir. Həm paytaxtımıza, o işğaldan azad olunmuş Şuşadan, Laçından, Kəlbəcərdən və digər ərazilərdən gəlməsi üçün daha qısa müddət ərzində rahat şəkildə müntəzəm reyslər açılandan sonra bizim vətəndaşlarımız istifadə edə biləcəklər. Digər bir məsələ isə qeyd elədik ki, beynəlxalq hava limanları dünyaya açılan qapılardır. O ərazilərin böyük turizm potensialı var. Kəlbəcərin İstisusu, Şuşada sanatoriya olmuşdu və digər ərazilərdə də müalicəvi termal suları var, yeni sanatoriyalar, yeni istirahat mərkəzləri tikiləcəkdir və o cümlədən bugün dünyada ən turistlərin ən maraq çəkdiyi məsələ müharibələr nəticəsində müharibələrə məruz qalmış ərazilərə ekskursiyalar etməkdir, muzeyləri ziyarət etməkdir. Biz dövlət başçımızın tapşırığı ilə hər bir şəhərdə zəfər muzeyləri tikirik və orada ermənilərin törətdiyi vandallıqları da biz nümayiş etdiririk. Bu da dünyada, dünya turizmi üçün maraqlı sahələrdir və hesab edirəm ki, beynəlxalq əhəmiyyət reyslərin açılışından sonra, müntəzəm reyslər təşkil olunandan sonra bu ərazilərə xarici turistlərin gəlişi də çoxalacaqdır. Biz çalışacağıq ki, işğaldan azad olunmuş ərazinin turizm potensialını daha yaxşı dünyaya təbliğ edək və daha da maraqlı bir ərazilər olduğunu biz nümayiş etdirək. Təbii ki, bu həm də uzun illər bizə qarşı törədilən ədalətsizlikləri də biz dünyaya, dünya ictimaiyyətimizə çatdırmağımıza bir imkan əldə edəcəyik. Hava limanları... Bəli, sözünüzə qüvvət, həqiqətən bu ərazilərdə mütəmadi olaraq gecə-gündüz demək 24 saat abadlıq quruculuq işləri həyata keçirilir və əsas maniyə də mina bastırılmasıdır, minalardan çirkləndirilmişdir. İstərdim Füzuli hava limanına toxunaq, çox qısa vaxtımız az qalıb. İpək yolunun üzərində yerləşir Avropa ilə Asiyanın birləşir. İki qitənin məhz o birləşdirildiyi nöqtədə yerləşən Füzuli hava limanı gələcəkdə beynəlxalq reyslərin açıldığından sonra hansı perspektivləri vəd edəcək bizim üçün, ölkə üçün ən əsası? Yəni, ümumiyyətlə Azərbaycanın yerləşdiyi bir yer elədir ki, Avropanın Asiyanı birləşdirir. Və dünən Rabitə İnformasiya Nazirliyinin açıqlamada görə ölkəmizin üzərindən 18 mindən çox təyyarə reyslər uçmuşdur, tranzit reyslər uçmuşdur. Və bu da ötən ilin müvafiq dövrlərinin müqayisədə 5.5 dəfə çoxdur. Yəni, bu, onu deməyimizə imkan verir ki, bizim ərazilərimizin əhəmiyyəti günü-gündən artır. O cümlədən Füzuli hava limanı da beynəlxalq əhəmiyyətli reyslər müntəzəm şəkildə qəbul edib yola salınandan sonra həm tranzit reyslərin həyata keçirilməsi üçün, həm də ki, o ərazilərə səfərləri üçün əhəmiyyətli bir hava limanı kimi fəaliyyətini davam etdirəcəkdir. Onsuz da bugün ölkəmizə gələn qonaqların əksər hissəsini biz Füzuli hava limanına təyyarə ilə aparırıq. Yəni, bu təbii ki, Azərbaycanın gücüdür və həm də ki, rahat hərəkət etməsi üçün yaratdığımız bir şəraitdir, həm də bir mədəniyyətdir. Təşəkkür edirəm Azər müəllim, çox sağ olun şərhiniz üçün. Qeyd edim ki, studiyamızın qonağı millət vəkili Azər Bədamov idi və biz onunla birlikdə
Azərbaycandakı hava limanlarını, ələxsus isə Xocalı hava limanı mövzusuna toxunduq. Çünki Rusiya sülhməramlı kontingenti ötən gün artıq tam şəkildə Azərbaycan ərazilərini, Qarabağı tərk etdilər və artıq Xocalıda Azərbaycan bayrağı dalğalanır. Bax, bu qürur verici məqama da toxunduq. Bugünə informasiyalarımız bunlar idi. Görüşərik. Hələlik.